xanım ağayama izninizle bir başa soruları geçeyim. Son haberlerde getdiği kimi Sayın Yunus Bey ağayanı Soğukbulak veya Mahabat zindanına götürüblər. Bunun hakkında biraz sizden bilgi alabilir miyim? Yani sizin ondan sonra bir mülaqatınız olup mu Sayın Yunus Bey ağayanla görüş izni alabilirsiniz mi? Son durumu nerede Sayın Yunus Bey ağayanı? Vallahi Mahabat'dadır. Kesinlikle Mahabat'a bilirsin. Mahabat tariben niye? Hala fiilen mülaqatı da geçmişler. Vali bela təşkisi de. Bir de hala müşahhas değil. Ne mən ya xatir cəsilebilir Mahabat'a. İlə dəqiq itilamız yoxdur. Neye xatirdi? Bu, məsələn, Urmiyadan cəsilebilirsin. Onu bilmiyik ne mən ya xatirdi. Özü üçün sahəsi bir hoşmuna xatir cəsilebilir. Bir de edama hadi. O deyir, məncə kitle edam eləyirlər. O deyirlər, o deyirlər, oradan. Hələ şəxsi bir şey bile olmuyor. Deməmişlər, biləsin, hara aparlar. Bir de oydan gətirəndə. Çox əziyyət olmuşdu oyda. Bir de ki, məsələn, əslən deməmişlər, nə şəraitdir, hara aparırlar, niyə aparırlar. Özdə sübh ki, getmişlər baş üstünə. Gətiriblər biləsin, çox bezdin, ruhiyyəsi niyə dalıydı, indi də elə Mahabata gələndən ruhiyyəsi çox dalıdır. Aslan çox incidiblər, yəni nə qəddiyəsən incidiblər biləsin, bax. İndi buyda da elə bir növşardadır. Fərq eləmir, elə hərə bir söz deyib, bax, hərədən bir söz eşidir. Çox belə, təqribən demək olar ki, səndi ruhi. Belə qara bu ayə idam da olunsa, idam eləsinlər, da niyə gəllə deyirlər, ayə əməl eləmirlər. Xanım ağayan, hamı şahiddir ki, İran rejimi Azərbaycanda yaşayan Qızılbaş və ya Əhləhəq və ya Məhəllə dilinin Göran desək, bunlara daha çox zülmü ilə hər zaman yanaşıbdır. Necə ki, Azərbaycan millətinin hər zaman bütün hüquqlarını əzib, sizlərin daha çox hüquqlarını tapdalayıbdır. Özəlliklə Sayın Yunus Bey ağayan və digər zindanlar ki, tutuqlandılar, haqsız yerə işkəncə oldular və biri şəhid oldu və biri də idam gözləyir və neçəsi də təbiddə bunlara daha ağır hətta zülmlərlə o içəridə, yəni o zindanın içində yanaşımlar olubdur. Hətta bu gün də onlar davam edir. Siz öz gördüklərinizi, yəni orada Sayın Yunus Bey ağayana və digər zindanlıları ki, bu məsələ üstündə tutuldular. Necə bir baskı var idi, necə bir yanaşım var idi, ya sizin özünüz oraya müraciət edəndə nə türlü cavablar alırdınız? Yunusun barəsindədir, bu cəziyyət eləyə biləsin, elə orada zindanın içində, Urmiyanın içində, hətta bir dənə zindani ilə də bu haqqı yox idi, etiraz eləyir, bir dənə zindani ki, biləsində, məsələn, zulm eləyirdi, bu zindaniyə də cavab verəmdi. Nəyə xatir deyidilər ki, qərantinə, əziyyət filan, behman, Həyna məniyə əziyyət eləyiblə biləsiniz. Yəni, sənin həqiqin yoxdur, bir kələmə dinəsən. Nə istər? Ne inanmışıq? Nə mən əmrisində deyək mən həqiqim? Mən deyək eləmiyəm. Deyim, mən özüm ki, xanım idim. Necəsə mən Urmiyadan, ya buradan duruydum, deyidim, öz ərimin, ağamın mülaqatına, mənə mülaqat deyil. İlə ordu boş qeydin gəlirdim. Rektorları, axı, nə mən əmrisində, bax, ne inanmışıq? Əqidəmiz, etiqadımızın üstündə ta axər ömrümüzdə sən varıq. Neynəm ki, xadir fərəs, əlini atmaqdır. Aparıydıq da, qollən ayaqlarının altında, hətta çürək, nə mənədir, çürəyə toğun elə, ayaqlarının altında əzimizdər. O bəz-bəz vəsailər qatırmışdır bizimlə. Eşikdə də deyidilər ki, azən orada hesab edilə, biz xayni mənə cəhdiyisiz qəbul eləyik, verək zindanı uzaq. Hərəl ki, həynə mənəni bir-birinə qasidlə qasidlədilər, vermiyidilər. İndi fərq eləməz elə, o da yazdı dağlarıma. Əslən, o şey ki, aparıq o surətdə vermiyidilər. 50 dənə torin, zindanın içində bu qasidlərinə cənə belə torin edirlər. Yonəsin özünə, nəsə belə torin edirlər bu sivilinə bu qasid. Bir dənə, məsələn, qanzada var idi, ha, elə şəxsən, elə bizi ki, bir tane kutluların masaların üstünde nesne nefari sağlıydı boyunca anına çizgürüydüler. Neye hatin sen hastin noktasından zindanda kelime danışasan. Ya mesela zindanların tevessüsüyle hatta bulağı diye söylüyorlar. Bir tane mesela zindan, bir tane
Bir tane zindan için mesela bunlara mesela bir şey üstünde bir sözler oluydu ha. Bu hakkında bir şey yemedi ki filan zindanı mesela niye cehmene bu zoru diye. Bu muttehem idi. Sen buna cünahı ola sen cünahında olmuyor. Bunları muttehem edinler. Məxsus adında aparıram ağayı Xanzade. Ciyanı Urmiye'de bunun təvəssüsüyle, bu saksın təvəssüsüyle çok əziyet oldu Yunus ağaya. Bir nəfər, altı nəfər zadı salmışdım onun canına bak. Ləsin pis vəzdə vurmuşlar, salmışlar garantiniyə. Özü de mən getdim. Hatta etsab eləyən de, mən geliydim ki, deydim, mən geliyəm, istiyem ağamı görəm. Mən desam şayet mənim sözümle, bir kadar bilim görüm, mən zindasın, nə üstündə garantiniyə dedi, nə üstündə etsabdadır, məni rədd eləydilər. Aslan nə mulaqat, nə bizzat. İyi belə də yolu Urmiyədən geliydim, tərsdən gəliydim. Qoymadılar zindanımı görə. Hanım ağayan, sizin başınıza gələnlər daha çox üzücüdür. Özellikle de bu son 10 ilin içində olaylar ki baş verdi, hücumlar, silahlı hücumlar ki oldu sizin evinizə, yurdunuzə və neçə nəfərizi şəhid saldılar, neçə nəfərizi tutuqladılar, neçə nəfərizi edama məhkum elədilər, təbid elədilər. Bunlarla üstə gəlin, hətta bu zindanların ailələrinə də baskı çox oldu, xanivadələrinə də fişar çox gəldi. Bunlarla yanaşı, sizin öz gördüklərinizi bir həm əhl-i haqq olaraq və həm bir Azərbaycan vətəndaşı olaraq istirən baxışlarınızı, yəni öz gördüklərinizi açıqlayasınız ki, necə bir yaşamla üz-üzəsiz siz? Bizim əqidəmiz, etiqadımız biz quruq, görünlər Əli Pərəstdir. İbadətimizdə eyni sayırın gecə şəbnin didarımız çox olar. Əliyə yazarıq, gecələr dururuq ibadətə. Saat 2-dən 5-əcən ibadət eləyir. Əksərən saat Əlinin qanunundan tapışarıq, Əlinin fərmaşı ilə. Hayna işimiz Ali'nin dəsturanın üzüyləndi. Biz nə bir nəfərin namusuna baxırıq, nə bir nəfərə təcavüz edirik, nə təram xoruq. O etiqadımız var Sibilə. Biz Sibilimizə əslən Sibil vurmarıq. Çox etiqadımızın üstündə muhkəmiq. O Sibilə xatirə əslən, yəni bizim cavanlardan bir nəfəri idarə işinə, bir yerə qəbul eləmirlər. Yani bir dənə cavanımız hətta təhsilatı nə qədər yuxarı olur, nə qədər idamə verir dərsin, bəli axırda ya gələk sibilim vura, ki həsən o cürdə də qəbul eləmirlər. Heç o cürdə də qəbul eləmirlər, iş üstə qəbul eləyə bilərsin. Telefonlar ki, əksərən kontroldadır, mən zindanından eşiyin rabitasını desəz. Biz rahat deyil, hətta xanavadəmiz ilə rahat telefonda da bir kəlamə danışaq. Çoxlar kontrolda takılıklar, kanıvadaları. Eşikten aman ya, bizden bize eşikten, şahsen eşikten tohum bize olunmuyor. Tohum olunsa da yine bulan tarafındandır, dolasın tarafındandır bize. Bizim etkadımıza katip olan övümüzde, her inanmamda tohum olunmuşsa. Bir tane mesela bir söyleyen 10 nefer, ya olsa 15 neferin üstüne bir miru gelmek lazım değil. Dərhal ki, onlar bizə həyinə deyirlər, biz gedirdik, saat qahlarına gedirdik sözlərinə. Hər yerə ki, esar edirdilər, gedirdilər bunlar. Bir dənə nirunla həml eləmək lazım deyirli, topla, fəncinə, xanımlarla, hətta bizim öz üstümüzə də tüvə səkiblər bu. Ömrümüzün içində, ömrümüzə elə həml eləmişlər, hər yanı qaçdılar, qaçdılar, yanı qaçdılar, ömrümüzə axtardılar və sallarımızə sən sözlər bir-birinə. İndi də ki, aparıqlar, özləri həyinə mənə İstəyiblər o durumlar bizim üstümüzə. Yəni, mən faqən darımın üstünə həyində o durmuşu dedilər, qoydular, Mehdi Qasım dadəni edam elərdilər. İndi də bu obisi dayımdır, yoldaşları ilə onları təbid ediblər yəzdə. Bu da ki, Yunus üstündə. Xanım ağayan, o gündən ki, San Yunus ağayana edam hökmü verildi, o gündən bu günə çalıştınız mı heç bu edam hükmü durdurasınız, vəkil ya başqa bir yollar ilə? Babası, Yunus'un babası şəxsən o barədə vəkil də tutubdur. Vəkili də var idi, çox belə, o barədə çox çalışıb üstündə. Bəli, ona da o surətdə bir cavab qanı qönəndə cavablar yox.
Nə qədər çalışıb ki, bunun bir günahlığı sabit eləyə, əslən. O barədə heç görəməyəcəksiniz. Xanım ağayan, Yəz zindanında sürgündə təbiddə olan o üç digər əhrəhəq zindanlarının haqqında sizin bilginiz var mı? Onlar da eyni elə məndayın, elə ibadəllah qasımdadır. Nə şəraitdədir, onlar çox şəraitdədirlər. Elə həmən etiqad istədi, həmən əqid istədi, onlar da elə bizim tağımız. Onlar da bir cürm eləməyiblər. Mülaqat ayda bir seri var, bəli yol uzaqdır. Bir dən şərait mühəyyət edirəsdən, yəni çox indiyik, çox yol təsi. İki gün yolda oluruq, sağ onları mülaqat edirək. Onda o vəsal barəsindən ki, vəsal keçirmək barəsindən çox incidilə bilərlər. Hətta içəridə də elə onlar da oyda çox bazar kəndədə bilər. Xanım ağaya, mən sizdən sonsuz təşəkkür edirəm ki, bu çətin şəraitdə, bu ağır basqıların altında bu dəyərli vəxti bizə verdiniz. Mən son sözü sizə vermək istəyirəm. Bir Azərbaycan Türk vətəndaşı kimi, bir Ələvi xanımı kimi ki, zülmə məruz qalıb və yıllardır bu zülmü yaxından hiss edir, görür. Bütün dünyaya və başda da Azərbaycan millətinə, beynəlxalq təşkilatlarına, insan haqları təşkilatlarına və başda da Azərbaycan təşkilatlarına ki, mən inanıram bu zülmü dünyaya çatdırmaqda böyük rolları ola bilər, böyük təsirləri ola bilər. Nə mesajınız, nə peyğamınız vardır? Buyurun, biz sizi dinləyirik. Mən sözümüzü xahiş eləyəm. Fəqət xahiş eləyəm, yetirin dünya. Lağan əlimizdən bir iş gəlməsə də biləmizdə, fəqət biz istəyik, bizim sözümüz deyilə. Qalqıla bir dənə yan bir quşasında nə qədər bizə zulm olunubdur. Fəqət sözümüzü yetirsəz, mənim nəzərimə o böyüklərin işdir ki, bizə görə bilirsiniz. Əslən, bizim haqqımız çox idi, bizə zulm olunubdur. Bizim ayaqlayıblar bizim haqqımızı. İndi nə xəddə eləyənə biz yolumuzdan getməliyik. Bir xanım ki, ağa, indi mən yəni, özüm şəxsən eləyə bilirəm, ağamın yolunu ta ləhsi axirə kimi idamə verəcəyəm. Fərq etməz elə hamımız təhtə. O ki, yəni biz eşikdə ta o axır ləhsiyə kimi biz olan fişindəyik, olan yolunu idamə verəcəyik. Elə deyiləməyəcəyik, elə təsəşməyəcəyik ki, onlar bir qalada oyda narahatçılıq fişar təhəmmül eləyələr. Yenə də deyirik, Əli ağa nizam həmiş onların tənaqları. Dün bağdan bir gün atılar. Əqiqələrin üstündə axır ləhdiyə kimində deyirik. Yenə də bizlə də bizim fikrimizdə olmasınlar. Axır ləhdiyə kimin əqiqələrin üstündə olsunlar. Bu o zindanlardadır. Bir şiddətçilərə də hər kəs bu zulmü qəbul eləsə. Yəni, vaqən bizi təxsir şiddətçilərdən. Elə onları fəqət Əlinin böyüklüğünə vaqıdırıq. Bizim olaydan əslən tərəqimiz yoxdur. Tüm hamı bu dövlətdən qorxudur. Tam qorxudan fəqət başını salı başlıq. Fəqət siz bilirik, bula qorxudan iş görmürlər bizdən həmayət eləmiz. Dinləsəyir, qorxudur, dinləsə dinləsəyir. Mənim nəzərimə olmayalar hamısından yaxşıdır. Hər kəs ki, vaqən adın qorxudur ki, gərək qorxmaya, çıxa damaya, çıxa dünyanızın nə sözün deyə. Hətta bundan böyük sorunlar da olsa. Vəssalam, mən onu deyə bilirəm. Ümidimiz fəqət Əliyyədir, bir də sizə ki, sözlərimizi yetirəsiniz. Və illə, o cür də bir tələqqümüz sizdən yoxdur. Əllərimiz ağrımasın, zəhmət açıbsınız. Revanım intizar ederim gelmedin dostum hasretinden her gün sığır canım bir günde hak canım almadı dostum hüdey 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 canan ya Ali. Yastan,
dinmedi gönlüm. Hasretten hastan gözlerim yollarda yahya. Kulağım seste bir yandan bir haber gelmedi dostum. Hüdey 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 canan ya Ali. Ayrılığın derdi kahya zor imiş. Seyran edidarın cümle nur imiş. Aşıkların kalbi gönlü bir imiş. Sensiz üzülüm gönlüm gülmedi dostum. Hüdey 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 canan ya Ali. Gah oturup hayallara dalarım. Gahi başım gafletlere salarım. Gahi hakten ölümü dilerim. Sensiz üzülüm gönlüm gülmedi dostum. Hüdey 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 canan yani. Cani özünde dallandım canda. Dil mekanı dilde kendisi kanda. Benidendir dedim sureti canda. Bir yarı bitirdim bulmadım.